Məşhur müğənni Aysun İsmailova yeni fotosu ilə gündəmə gəlib. Big Az xəbər verir ki, Instagram hesabında foto paylaşan müğənni izləyicilərin tənqid hədəfinə tuş gəlib. Belə ki, onun fotosuna izləyicilərindən biri Aysun, səni çox istəyirəm, çox şirin, ürəyi təmiz qızsan. Deyəcəyim sözdən incimə, dost acı söylər. Deyirsən ki, mənə elçi gələn gün sənətimə əlvida deyəcəyəm. Sən o sevdiyin üçün səhnədən getməzdən əvvəl sevdiyini üzəcək, incidəcək videolar və şəkillər çəkdirmə. Bəzi videolarında elə oynayırsan ki, özünü sevdiyinin yerinə qoy, kənardan özünə bax. Onda görərsən ki, o necə üzüləcək. Şərhini yazıb. Xatırladaq ki, Aysun verilişlərin birində sevdiyim insan mənə evlilik təklif edən gün sənətdən gedəcəm demişdi.